Qubadlıda hərbçi yoldaşı Elxan Əzizli tərəfindən qətlə yetirildiyi bildirilən 22 yaşlı Gizir Rəfail İbrahimovun anası Zeynəb İbrahimova oğlu haqqında danışıb. Yeni Avaz Koma istinadən xəbər veririk ki, o Rəfailin 2 ildir hərbidə xidmət etdiyini deyib. Son danışığı bayram günü oldu. Deyirdi ki, hər şey yaxşıdır, özüm də yaxşıyam. Hərbi xidməti dövründə də nümunəvi əskər olduğuna görə fəxri fərmanla təltif olunmuşdu. 44 günlük vətən müharibəsində də iştirak edib. Laçın rayonunun Güləbird kəndində xidmətində idi. Nümunəvi əskər olduğuna görə hərbi xidmətini başa vurduqdan sonra qalıb orduda xidmətini davam etdirirdi. Oğlum evin tək övladı, hətta nəslin yeganə oğlu övladı idi. Balam gənc idi. Çoxlu arzuları vardı, sərhəd qoşunlarında xidmət edirdi, deyə ana qeyd edib.